Salam dostlar, kanalımıza hoş geldiniz. Üçüncü övladının cinsiyyəti bəlli oldu. Üçüncü dəfə ata olmağa hazırlaşan Rep Qurdun kızı olacaq. Xəbər verir ki, bununla bağlı onun xanımı Leyla Eminova paylaşım edib. Cütlüyün övladlarının cinsiyyətini trendə uyğun öyrəniblər. Qeyd edək ki, bu sənətçinin ikinci evliliyidir. Onun ilk xanımından iki oğlan övladı var.